son vaxtlar yenə bu bildi rus dilinin məsələsi, rus dili məktəbləri və <laughs> nəbeləyə təşəkkür edəcəyik ki, yaxşı ki sizin bizim məktəblərimiz var filan-filan yoxsa biz burada hə, dilimiz yetərsizdi yani, mənasında. Və e, az çox Azərbaycan dili üçün belədəki biraz canı yananlıq eləmək istəyən bəzən aşırıdolsa, ən azı bəzən ötəri də olsa, elə bir eyyanla da olsa, olsa e amma adamlar dərhal belə təzə palitoloqlar peydolur. O dediyim sizin o dedik Əhməd <laughs> İsmailov media adamı çıxan kimi. Yox, o qədər palitoloqla peydolub, cavan-cavan uşaqlardır. Belə adamlar az qalırlar. O nad deyildi, qarşına alıb qıma-qıma çəsələr ki, sən niyə rusun nə söz deyirsən? Rus dili yaxşı dildi və biz rus dilinə pis dil demirik ha. Yaxşı dövləti üçün Azərbaycan rus dili, Rusiyanın və ya rus dilindən dünya çıxmalıdındır. Belə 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 maraqlı da addımlar gətirdilər. Bəzən biz öz dilimizi müdafiə etmək üçün o qədər arqument tapa bilirik. Bu rus dilindən, eee bax bu qədər Azərbaycanda rus dilinin geniş yayılması və getdikcə arealanın artması və artıq 34% Azərbaycan məktəblərinin rus dilində təhsil verməsi nədimə istiqamətdə bizi hər yəparı və bunun qarşısını e, almaq bundan sonra mümkündürmü? Aralarısında olacaq, almarısında olacaq. Bir onu istiyir. Bir de, də elə yeri gəldik. O dəfədə bu vaxt da danışmışdıq. Yenə bu qaçaq nə bilirəm, çoroğlu Qosqeroğlu nə səbəb nə bilirəm, Babək, nə bilirəm Həcər, Nigar, Şirin yenə gündəmə gəlib. Və çox maraqlıdır bu bu mövzu ölkəni parçalığı. Əslində dil məsələsi də Ə e, taraftarlar və əleyhdarlar börnülər və bir-birinə qarşı kimi agresiv və düşmən münasibəti. Bu da bir az o imperiyanın ayrı bir siyasətinin davamı kimi görsələr. Burda nə etməliyik? Bax bu ə, bu rus dili göründü hərmanları, bir də Azərbaycanın özünün başa belə bu tarixi qəhrəmanları. Biz bunlarla necə davranmalıyıq? Bunlar Onu elə ki, e, yəni biz e, bu dünya təcrübəsi deyilən bir şey var da. Məsələn, qorxu Gürcüstanda Azərbaycan gürcü dilində təhsil almaq məcburidir. Sən mütləq ana şəxsi ibtidai sinifdə gürcü dilində təhsil almalısan. Gürcü olsan da, gürcü olmasan da, o ölkənin vətəndaşınsansa bunu eləməlisən. Belə Azərbaycan da e, rus məktəblərinin sayı artır. Əvvəl bunu əlaqələndirdilər ki, bu e, rus dilində verilən təhsil keyfiyyətidir, yaxşıdır. E, sonra məlum oldu ki, bu həm də ölkədə deməli e, Rusiya e, düşüncəli insanların sayının artması ilə bağlıdır. Amma bütün hallarda Azərbaycanda E, tutaq ki rus dilində olan məktəblərin sayı rus dili əhalinin sayına adekvat olmalıdır. Bəlli bir faizdə. Yəni belə məktəblərin olması problem deyil, amma əgər o ölkə əhalisinin indi deyirlər 341, 350 yəni nə qədər məktəb var. Ya Putin rus... rəsmi dedi ki 34%dir. 34% də 34 34 demək ki Azərbaycan xalqı Rusiyada daha çox deyil. Yəni ki öz ölkəsində belə evet. bir şeydir. Mən məsələn, o fikirdirəm ki, Azərbaycan övladları, bizim balalarımız əlbəttə ki, birinci növbədə öz dillərini yaxşı mənimsəməlidirlər. Bu gün təsəvvürün 7-8 yaşı var, birbaşa məktəbə gedir, öz dilində normal danışa bilmir. Bu çox ciddi qusurdur. Eee, bizdə ortada bilməmov məlumat yadınızdadır ya yox, başladılar ki, rusca təhsil pulsuzdur, türkçə təhsil pulludur, filan. Amma mən onu da araşdırdım. Məlum oldu ki, ə, söhbət oradankı etmir ki, rus dilində elə məktəblər var ki, özəl məktəbdir. Orda rus dildə pulludur, türk dilində, ingilis dilində. Amma söhbət oradankıdir ki, ə, dövlət büdcəsinin maliyyələşən məktəblərin əksəriyyətində, əksəriyyətində yox, hamısında məcəllə pullu təhsil yox deyil. İndi formal baxımdan da mən o digər neqativ şeyləri demirəm. Məlifunuz adı sayılır. <laughs> ə hə, e, o, o məktəblərdə e, rusça oxuyanların sayının artması bu təhlükəli tendensiyadır. Yəni ki e, ailələr var ki, özləri heç rusça bilmir am onlar uşaqlarını rusça qoyublar. Mən bunun səbəbini hiss etdim səbəb. Bəzən bunu belə qulağına vururlar. Bizim cəmiyyətdə insanlar belə hesab edirlər ki, onların Azərbaycan dili olması onları karyeriyə doğru aparmır. Düşünürlər ki, əgər rus dili olsalar, rus dilində təhsil alsalar, ingilis dilində təhsil alsalar, onların karyerasına yol açılır. Bir səbəb budur. Əlbəttə də burada siyasi səbəb də var. Əgər bu, Putin'in dilindən çıxırsa, yəni bunun ə, belə heç çox dərininə getməyinə ehtiyac yoxdur ki, bəli ki, bunu hansı məqsədlərlə deyirlər. Məsələn, mən bunu ötəri tendensiya hesab elirəm. İndi burada ə, məsələn əgər biz əselkhan kəndində nəzərə alsaq ki, neçə məktəb var rus dilində. Neçə məktəb bu Azərbaycan ərazisi sayılır. Azərbaycan ərazisi sayılır. Eee Azərbaycanda nə qədər rus yaşayır, onların övladları. <coughs> Mən tanıdığım bir rus ailəsi var. Orda xoşuma gələni nə idi? Deməli bunun ə, kiçik qızı eee Azərbaycan dili kursuna gedir, Azərbaycan dili öyrənir. Evdə də hamıya, deməli, ə, Azərbaycan dilində zarafatlar deyir. Öyrəndiyi belə yüngül, qəşəng sözlər var. Ə, yəni məsəl üçün bu sözlərə Azərbaycancə reaksiya verir və ailə özü ə, deməli Azərbaycan dili öyrənməyə meyllidir. Amma ümumiyyətlə biz övladlarımızın bu yaşdan rus məktəblərinə qoymaq bu gələcəkdə millətin yolunda minallar pastırmaq deməkdir. Yəni o, təəssüf ki, bizdə hələ o təhsilin keyfiyyəti var. O təhsildə e, gedən dərs vəsaitlərində nümunələr hardan verilir? Azərbaycandan verilmir nümunələr yoxsa Rusiyadan verilir? Bu çox ciddi faktdır. Yəni rus dili vasitəsilə də əlbəttə Azərbaycan təbliğ eləmək mümkündür. Amma mətlə, məktəblərin sayının çox olması bir tendensiya olaraq çox zərərlidir. Gələcək üçün də qorxuludur. Ə, amma bizdə ənənə var. Şəxsən ba Bakı şəhərində bu rus dilində oxumaq, oxutmaq ənənəsi var. Ona görə bu da müəyyən qədər rol oynayır. Əlbəttə Rusiya faktoru, onun regionda fəallaşması da müəyyən dərəcədə rol oynayır. Və bəzən bu rusiyalı politoloqlar danışanda, Azərbaycanın məktəblərinin sayının çoğalması Azərbaycanı rəqabət baxımından bir element kimi deyirlər. Mən eləyəm ki, bizim ə, İndiki təhsil siyasətində bu mütəri məqam ola bilər. Amma məsələn mən azidlərəm ki, bizim uşaqlarımız yuxarı siniflərdə ingilis dilini gözəl öyrənsinlər. Çünki bu dəqiqə internet resurslarının 90% -i yaxını 90% -i yaxını ingilis dilindədir. Cəmi 7% rus dilindədir. Buna görə biz o resurslara sahib olmaq üçün mütləq deməli Ə xarici dilləri öyrənməlik. Bu gün bu bir reallıqdır. Məsələn, Türkiyədə hara gəlsən, ingilisçi gözəl bilər. Hem Gürcüstanda olursunuz, olmursunuz. Yəni belə küçədə istənilən uşaqdan soruş, ingilisçi sizə cavab versinlər filan. Yəni bu da bir bir siyasətdir, bu Avropaya baxış siyasətidir. Amma yenə də deyirəm, sizi bizi narahat eləyən, tutsax ki, türk məktəblərinin sadəcə artması bunu çox ciddi təhlükə hesab edirəm. Yəni ümumiyyətlə hər şey ölçüdən kənarda müvazinətin itirilməsinə gətirib çıxarda bilər. Bax, bu baxımdansa bu həcə nə bilin məsələsi nə idi? Mən onu e, bilmədim. Doktor gələcək gündə. Hətta bu məhkəmə predmetizad e, artıq planlanır. Kimlərsa məhkəmə veriləcək. Bax e, qaçaq növü, həcər, köroğlu, niqar, əsli gəram Hərcidin. <laughs> hə nədir məsələ? Biz indi dillər deyir ki, bu qaçaq növü əslində olduğu kimi deyəcəm, yəni bu mənim fikrim deyil, istəhər i̇şte, fikr. Keç oğrus olub, nə bilirəm, nə olub, Həcər də nə bilirəm, nə bilirəm, e, ölümündən dərci sonra ərə gedib, yed dərə gedib. Bilə belə Yəni, Sədər, yəni mən onu ətraflı izah edə bilmərəm. Bu halı genişləndirməyim, mən bu məsələnin cavabını vermim. Mən, mən deyim bu nə ilə bağlıdır. Burda söhbət heç də Nəbinin şəxsiyyətinə bağlı deyil. O Həcərin ünvanına uydurulanlar, ə, yəni ə, bunlar ə, belə ə, çox ciddi məsələlərdən xəbər verir. Yəni tarix reallıqlar başqadır. Nə bilim Həcərin böyük övladları olub. Ondan sonra yəni bu ə, Tamam, ay Ermənniyə rəy gedibsə, bunlar belə bu vicdansız adamların uydurduq uydurmalarıdır. Əlbəttə gedib nəbirdən sonra, yəni o ailə, o mühit, o çi ananənəni, e, yəni o övladlarını saxlamaq üçün və həm də görünür ki, bəlli reallıqlar olub, qohumuna ərə gedib e, bu faktdır. Bu oğlanlar böyük oğlanlar olub Türkiyədə e, yaşayırlar, İran'a köçüblər, orada yəni belə bir-birlərinin paniklə vəsait Amapu nəbi məsələsində, koroğlu məsələsində bunların hamısı məqsəd yönlü şəkildə dövriyyə buraxılmış bir məsələdir. Bunların hamısı Azərbaycanda mövcud olan dəyərləri ləxlatmaqdır. Səməd Vurğuna da hücum o məqsədi daşıyır. Bəxtiyar Vəbzadiyə hücum da o məqsədi daşıyır. Nə bilim Əli bəy Hüseinzadəyə hücumlar da onun e, deməli məqsəddir. Əhməd bəy Ağoğluya da, Rəsulzadiyə də, yəni bunlar Azərbaycanlılarda bir milli əskeri kompleksini yaşatmaq üçündür. Mən bunları məqsədlə şəkildə bu xalqın dəyərlərinə hücum kampaniyasının qızışdırılmasını Azərbaycan milli varlığına hücum kimi hesab eləyirəm. E, yenə də deyirəm, bu xalqın tarixində bəli, indi Koroğlu mücərrəd qəhrəman ola bilər, amma tutaq ki, Qaçaq nə idi, Qaçaq Kəramdır. Bunlar real qəhrəmanlardır. Bunlar çar e, e, deməli üsul idarəsinə qarşı vurmuş, e, cəmiyyət adının e, bir xalq ədalətinin təmsilçiləridir. Bunlar uzun illər qaçaqçılıq eliblərlər, vurublar, döyüşüblər və haqqlarında dosiyalar var. Yəni bunlar ə, sözün həqiqi mənasında xalq qəhrəmanlarıdır. Və bunların üzərinə bu şəkildə yermək, yenə də deyirəm ki, Azərbaycan da dəyərlərə qarşı hücumdur. Düşünülmüş. Bu xalqın sevdiyi. Burada belə düşünürlər ki, bu millətin önündə heç kim təmiz deyil. Heç kimin bir müqəddəs kimi, bir dəyər kimi qəbul olunmasına imkan verməmək niyyəti var. Ona görə bir dəfə bu bizim siyasətçilərdən biri Cəmat oğlu ilə bağlı danışanda mən ona yazı yazmışdım Ayna qəzəltində və orada da bu fikirləri deyirəm. Yenə də o öz fikrimdə qalıram ki, bunların hamısı bu dəyərlərə hücumdur. Anara hücum edəldi. Rəsulca onun atası Rəsul Rəsulullah-a da bizimlər pisə də odur. Və hesab eləyirəm ki, biz siz biz bütün tarixi şəxsiyyətləri, o tarixi tarixin özünün içərisində təhlil edə bilərik. Onları o gündən çıxarıb gətirib bu günün kriteriyalarına biz onları təhlil edə bilmərik. Ona görə də mən o cür kampaniyaların ə, qızışdırılmasının məqsədini bu cür izah edirəm və bu bunlar ə, bu xalqın mənəviyyatına, onların dəyərlərinə, onların yön çevirdiklərini istiqamətə, o milli düşüncəyə qarşı ə, deməli hücumlardır. Və bunları da bilərək dən bəlli bir deməli e, mərkəzlərdən idarə olunur, müəyyən adamlar vasitəsilə idarə olunur. Zaman-zaman keçir. Yəni baxın, nə qədər hücum eldilər Rəsulzadəyə? Haqqında neler yazmaaldılar? Eee, yəni bir fərqli bu millətin ruhunu, onun düşüncəsini, əxlaqını, e, təfəkkürün ifadə edən insanların hamısına qarşı o cür hücumlar olur. Ona görə mən eləyirəm ki, bunların eee cəwabını vermək deyəndə, yəni bunu ən yaxşısı bullara Mevlanenin dediyi kimi əhəmiyyət verməməkdir. Bilirsiniz, sizin də üzərinizə hücum edirlər. Eee, mənim də üstümə çox hücumlar edirlər. Biz o qəhrəmanlardan deyilik, amma və lakin eee, yəni bütün e, ləyaqətli davranışların əlbəttə ki, bir cəzası da olur. O cəzanı da çəkmək lazımdır, görünür. <laughs> amma bizim ə milli qəhrəmanlarımız. Onların tarixi, bula müqəddəsdir və onlar həm də bir tərbiyə üçün nümunədirlər. Yəni mənim, eee, belə bu Zəngiləndə doğulmuşam da, da. məyənimiz uşaqlıqdan qaçaq nə haqqında eşitmişik, danışıqlar. Yəni bir e, o əfsanələri, o mifləri, o reallıqları görən adamlar Onlar tanışıqlar deyiblər, plan eliblər. Yaxşı ki vaxtında heç onunso filmlər də çəkilib, yəni onları biz bu gün nümunə kimi göstərə bilərik. E, yəni o, de, hətta çox təəssüf ki, bizim bəzən oxumuş, təhsilli adamlar da o e, kampaniyaların məzəninə başa düşmədən diskussiyalara qoşulurlar. Yəni ona görə biz e, düşüncə adamlarının millətin varlığını, ruhunu ifadə edən adamlara qarşı kampaniyaları əlbəttə barışmaz olmalıyıq amma və lakin ə onların belə ə, onlara cavab verəndə düşünür ki, aha, mənim dediyim məqsədə nail oldum, qoy indi cavab versinə ki, sən də mə belədir. Sizin də mənim də tanıdığım çox iyrənc adamlar var. Ə onlar məsələn elə şey yazırlar ki, biz özümüz o hadisələrin içərisində olmuşuq, bunun şahidiyik. Amma baxırsan ki, bu necə vicdansızcasına yalan danışır. Bunlar madrüs nüxsləriydi. Onun görə bunların alqolaşmasına imkan verməməlisə. İmkan verməməyin də ən yaxşı yolu onları adam yerinə qoymamaqdır. Onların yazdıklarının yalan olduğunu, böhtən olduğunu, bu millətə qarşı yönəll olduğunu, yəni duymaq lazımdır. Bu qədər.